Hazırsınızmı dostlar? Mən Abdullah. Bu gün yepyeni video ilə qarşınızdayam. Bu video başında gördünüz kimi, Saiti Tama coin-in tanıtımıdır əziz dostlar. Bu videoda bu token nədir, nə deyildir, hər şey haqqında məlumat verəcəyəm. Videoya keçməzdən əvvəl kanalıma abunə olma, videonu bəyənmə və daha çox bu təzə videolar görməyiniz istəyirsə, yorum ataraq bunu mənə bildirməyi yaddan çıxarmayın. Keçdiyim videoya. Gördünüz kimi dostlar, saytımızın ana planı bu şəkildə. Daxil olduqdan qarşımız ilk indi buyin səhifəsi açılır dostlar. Üzərinə bir dəfə tıkladıqda bizim ə yeni bir səhifəyə yönləndirir. Sitemate tə Wallet-dir, dostlar. Bu wallet coin-də necə bu tokenin özünün wallet-ı var, dostlar. Yəni həqiqətən çox gözəl bir hazırlanmış blend-dir. Yəni üzərində işlənilib. Təbii ki, siz də gəlib özünüz də laptoplardan araşdıra bilərsiniz. Reklamlar başlayacaqlar, dostlar. Daha çox reklam verəcəklər xarici YouTuber-ələrə, rus dil verərək. Yəni niyə? Çünki fərqli komunitelərdən adam yığıla, fərqli investorlar yığıl. Amma daha sonra onların gücü ilə bir yerdə PancakeSwap-da lİstelenmək, binanstə orada, burada lİstelenmək mümkündür, dostlar. Gördüyünüz kimi, demultiple iOS və Android üçün fərqli walletlərdir dəbovaletdən birini seçirsiniz. Məsələn mən MetaMask basacağam dostlar. Gördüyünüz kimi import wallet deyirsə. Öz valetinizi buraya import eləyisiz və daha sonra dizi. təbii ki, bu bunu necəcün buraya import eləməsiniz dostlar. Bunlar saxtadır da. Bu təbii ki, yəni pulunuz durduq yerdə itirməyin pulunuzu. Təbii ki, bunlar sizi qazdıya bilərlər də ehtiyatlı olun. Burdan çıxıram dostlar daha sonra İndi gəldik Adam Saitama Wallet-in ana tokeninə, dostlar. Yəni öz valletinizə girmək istəyirsinizsə, burada vallet yaradıla bilər. Siz məsələ vallet incoliq in deyə, amma öz valletinizi gətirib sözlərin bura heç vaxt daxil etməyin, çünki sizin valletinizi oğurla bilərlər. Ehtiyatlı olun. E, Göstərirəm dostlar, bu mənim qarşıma açılan səhifə. Mən interneti dəf olduqdur. Burada görürsünüz ki, dostlar, minlərlə ka kaşlok var, yeni kaşlok açıb öz valletinizi bura bağlaya bilərsiniz is bit blockchain, mens blockchain və s. dostlar gördünüz kimi. Burda social media hesabları var. Daxil olanım social media hesablarına. Burdan çıxılmaz da. Burdan staking bölməsi və s. də var. Öz valetinizi burda stakingdə edə bilərsiniz. Aşağı qənanda valetinizdə buy deyil, almaq deyirsə, gördünüz ki, burda almaq deyəndə bizi bayaqçı səhifəyə yönləndirir. Aşağı qənanda bizə site temat haqqında məlumat verir. Necə almaq olar, necə etmək olar, necə investorlara bağlanmaq olar və s həmsə haqqında məlumatlar var. Girib bloklərindən izləyə bilərsiniz. Burada görəcəksiniz ki, Sitecoin token haqqında məlumat verir. Bizim ereyici mağında da 31 maydan 2021-ci ildən işləyir Bakiblər dostlar. Yəni ereyici mağında böyüyüb-böyüyüb davam edəcək. Burada gördünüz kimi 2% Yəni bir e, kəskinlik olur hər alım-satımda 44% yandırılıb toplam tokenin hələlik qiyməti dostlar heç nə deyə, gördünüz kimi belə bir dostlar. Burada wallet connect edirsiniz və daha sonra işə başlaya biləciz. Collect eləmək üçün saytın wallet bölməsinə gəlib, walleti burada import edirsiniz dostlar. Təbii ki, eləmin dediyim kimi yazırsınız. Burada holderlərin sayı görsənir və wallet vəsə görsənir dostlar. Burada buy və ya satmaq bölməsi var. Hə, Aşağıda da dostlar gördünüz kimi burada saytomet tokenin loqosunu veriblər və Adından danışılır dostlar. Gördüyünüz kimi SiteMate is almost hər yerdə bölmə bu yenə var. Burada SiteMate haqqında bizə həm həsdə həm getonda hər yerdə valletləri olacağıqına məlumat verir. Yəni gördüyünüz kimi hələlik heç bir səhifə yoxdur, amma gələcəklə yaxında çıxacaqlar. Aşağı qenədə bizə SiteMask haqqında məlumat verir. Necə dostlar, MetaMask varsa, orada da SiteMask variantı yəni, gördüyünüz kimi e, bunu da belə bir yeni yəni, yəni, platforma SiteMask-ın. Aşağı qenədə dostlar, gördüyünüz kimi burada bizə məlumat verir. Necə almaq olar? Liquidation, king password, networks, paypishin də vəsaitlər dostlar. Yəni dedikləriniz kimi MetaMask daha üstün ən bir şey etdirlər. Burada gördüyünüz kimi white paper türk dilində, white paper var dostlar. Türk dilində white paper da oxuya bilərsiz. Gördünüzsünüzmü? Yəni türk dilində white paper normalı mən həqiqətən çox bəyəndim. Mən azından fikətimdir türk həttimlər, yəni investorlər hörmət edirlər. Burada söylədim də dostlar, gördüyünüz kimi saytda my tokenin logosunu veriblər. Aşağığında bizə türkçə Temmuz Türkiye burada paralarınızın kontrolünü ele almaları ve kendi varsən fırxatla yaradmalı üçün gənclərə güc kazandırmayı dünya çapında maliyyə refahı üçün təşviq edən topluluk odaklı bir platforma olan Saitomat Uniya hoş geldiniz. Yəni topluluk o develop şey dostlar burada gördüyünüz kimi e, burada camada özlərinə burada deyir fürsət gənclərin sürdürüləbilə bilər olması üçün kendi generasiyonunun çözülməsi üçün bir çox krizin olduğunu, parçalanmış bir dünya mirası olduğunu, dəyişmə gedən ilk yolun öncə kendi həyatlarını nəzarət altına almaqdan keçdiyini yanılır. Yəni o da deyirlər gənclərə çox dəstək olacaqlar bu da onların əsas işlərindən biridir dostlar. Məsələn, roadmap-lərinə daxil olaq, roadmap-lərin incəliyi. Gördünüz ki, roadmap-lərin incəliyində ilk öncə state 3-dədilər dostlar. 6000 holderə çatıblar. Marketing başçılığı ilə TikTok-da və Twitter-də 10000 Telegram nəfərinə çatıblar. Vebsaytı güncəlləyirlər. Burada gördünüz ki, yeni partnyorşip-lər və s. eləyir. Bunlar da tamamlanmaq deməyər dostlar. TV, Android-lərdə reklam verəcəklər. Daha sonra NFT platforması yaradılacaq. Daha sonra saytın məhdətli NFT-li DeFi valyutası yaradılacaq. Daha sonra gördünüz ki, burada xeyri iş də görəcək. Artıq bir dəfə xeyri işi görüb dostlar, gördünüz ki, yanda quş şəkli var. Lənni Basket Existence borsada listelənəcək dediklərini görürük. Burada görürəm saytda MetaMask tokenin belə bir, -bir loqosu yenə var. Aşağığında bizə komanda haqqında Steve, Minpert, Max, Russell, Arno, Gabriel nam aşagına nəsaitemite audit haqqında məlumat verib dostlar. Bizə gördünüz kimi deyir bu auditdən zövq qalmır. Daha sonra deyir supply and liquid deyib bir bölmə var dostlar. Bizə bunun haqqında məlumat verir ki 49 token yandırılıb və s. elə ibə ilə axır dostlar. Bu deyəndə Twitter hesabına baxım olsa, Twitter hesablarından dincədikdən sonra videonu yekunlaşdırın və bir də Telegram qruplarına katılmağa yaddan çıxartma gördünüz kimi 87 min nəfərlik Telegramda üzvləri var dostlar. Amma ancaq gedir, katıl biz istədiyiniz sualı yaza bilərsiniz dostlar. Gördünüz kimi Rusiya və sər hamsi yeni üzvlər qatılıb bura videolar və sairə çəkilir. Adminlər də hər zaman qrupda aktivdir. Burdan gələn dostlar, bu profilə baxdım Twitter hesablarına. O 178 min nəfər takipçiləri var Twitterdə. Həqiqətən, yəni fantastik proqramdır bu. Təbii, təbii ki, çoxsu panel olduğunu düşünəndəm dostlar. Niyə? Çünki yəni 80-87 minni mən inanmıram bir anda yığa bilsinlər. Aşağına da dostlar, gördünüz ki, burada başqa postlarına baxaq. Ən birinci postlarına görə nə qədər like cavab saytdan maytan. Desəniz, saytdan maytan üzdən çıxdım yoxsa ha bu, bu ha bu postun yorumları dostlar, gördünüzmü yorumlar da gəlib posta. 1.8 KV səhmdə olsa, yəni bunu yaddan çıxartmırlar, həqiqətən gözəl işlədir üzərində. Yəni 20.01.10 tokenin saytına mata ünü yuxarı çıxanda bizə ətraf haqqında lap yaxşı məlumat verir. Desə tema tokenin burada da veb saytinin linkini verib, dostlar, bir daha burdan daxil olub veb saytinin linkini bir daha girib incələ bilərsiz. Mən açıqlama qismında da verəcəm doğsa. Burada buy bölməsi dediyim kimi səhmdə birə atır və ordanda girib rahat bir şəkildə aça bilərsiz. Bu günə bu qədər dostlar, kanalıma abunə olmağa, videonu bəyənməyə və daha çox bu təzə videoları görməyinizi istəyirəm. Yorum atmaqdan məmnun bildirməyi yaddan çıxartmayın. Uh, Thank you very much for watching the video and uh, please subscribe my channel and like the video and put uh, comment. Thank you very much. Sağ olun dostlar.